Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış meyxana ustası Namiq Məna Arbidə yayımlanan həmin zar verilişində qonaq olub. Biqaz Bakuv isə istinadən xəbər verir ki, Namiq Məna verilişdə meyxana deyərkən həbsdə olan Rəşad Dağlını yaddan çıxarmayıb. Canlı efirdə dediyi meyxana zamanı Rəşad Dağlını da yad edən Namiq Məna tezliklə onun azadlığa çıxmasını diləyib. Ətraflı videoda izləyə bilərsiniz.